Şehit kızıyam, şehit bası. Atamın kısasını alayım elbet. Ürəyimdəki ağlar yaman ağırdı. Eyməli qəbrində oyadıb nefret. Candı şehit, yaşayan candı şehit. Torpağın üstündeki bircə damcı qandı şehit. Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz. İnsanın alisidir, gör necə insandı şəhid. Nə şərafətli əcəldir, nə ləyaqətli ölüm. Ki vətən torpağı uğrundakı qurbandı şəhid. Şəhidin yeri cənnətdir, buyurubdur yaradan. Cənnətə axtaran hər bir kəsə ünvandı şəhid. Həm oğlum özünü biləndən, tanıyandan deyir ki, mama, torpaqlar alınsın, mən sənə aparacağım Zəngilana. Necə ürəyi vətənlə döyünürdü ki, mama, gedək o yerləri görək. Bir gün işdən gəldim, gördüm yazılıb gedib. Getdim vayınqamata, yalvardım, yaxarım, dedim mama, sən getmə, mən getməyim, bə kim getsin? Gedib torpaqlarımızı almalıyam. Murov Kəlbəcər istiqamətində döyüşə getdi. Oradan da elə xəbər verdi ki, mama, qabağa gedirik, qabağa gedirik. Bir gün də xəbəri gəldi ki, şəhid. Can ey şəhid, sənə qurban ey şəhid. Məzarın nur ilə dolsun hər bir an ey şəhid. Bu vətən torpağın sən öz qanınla suvarmısan. Çün xeyli çiçək yetişdirib həmin qan ey şəhid. Düşmənin atdığı hər mərmi əgər zəhərdirsə, onu şərbət eləyəndir belə dərmandı şəhid. Bu toz haqqəsablarına da Polat Həşimov, İlqar Mirzəyev şəhid düşəndən sonra könüllü ərizə yazdı Fərdi Komissarlığı. Bu 27 sentyabr haqqəsabında da döyüşlərə qatıldı. Murov uğrunda gedən döyüşlərdə rəhbər oldu. Kəlbəcərə kimi getmişdilər. Kəlbəcər kəndlərinə, yəni Kəlbə ətrafında. O şəhadəti və qəhrəmanlığı nicatın bir təsadüf deyildi. Yəni içində o cür yanğı olan bir oğlanın axırı o elə olmalıydı. Mən müharibə başlayanda dedilər ki, müharibədir. Şagirdlərim bir-bir eşidirdim ki, cəbhəyə gedir. Dedilər, Nicat da gedib. Dedim, o şəhid olacaq. Mən bilirdim. Mən o şəhidliyi ondan gözləyirdim. Və bütün dünya baxır, görür şəhidli arzumuz. Oxunan fatihələr dünyaya üsyandı şəhid. Sən ki torpaq uğrunda öz canını sipər etdin. Həmin ol torpaq indi üstünə yorğandı şəhid. Canlı şəhid, yaşayan canlı şəhid. Torpağın üstündəki bircə damcı qandı şəhid. Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz. İnsanın alisidir, gör necə insandı şəhid. Ayın biri idi mənim yaşım idi, oktyabrın biri. Zəng elədi, mənim yaşımı təbrik elədi, dedi, gülə-gülə dedi ki, mama, gedib çıxacam kəndinizə, kətdən səni təbrik edirəm. O da Kəlbəcərin kəndində idilər. Dedi, binamın var, qonşumuz, dedi, onların kəndindəyik. Dedim, hə, iş nə olmaz, qadın olmaz, tək qabağa gedim, elə torpaqlarımız alınsın. Biri mənə zəng elədi, mən təbrik elədi, ikisi zəng gəlmədi. Ha gözlədim, zəng gəlmədi, ha gözlədim, zəng gəlmədi. İkisi axşam, onun səsiydi bilmədim, yanındakinin səsiydi bilmədim. Dedim, amma mən sənə fəxradla gələcəm. O, yığdım telefonu dala, xəbər gəlmədi. Üçü günü də saat 12-1 arasıydı belə, xəbər gəldi ki, yaralanıb, gətiriblər qospitala. Dedim, yox, o yaralanmıyor. Gəldim qospitala, işini tapa bilmədim. Rəhmətli Nizadın arzusu hərbiçi olmaq idi. Qismət olmadı hərbiçi olmaq. Amma şəhidlik zirvəsinə ucalmaq qismət oldu. Son danışığımda hal-əhval elədiyi, hamısı yaxşı idi, soruşdum. Vəziyyət nətərdir, dedi, hamısı yaxşıdır, irəliyə-irəliyə gedirik. Üstündən də 1-2 gün keçəndən sonra yəni xəbəri çıxdı ki, şəhid olub. Canlı şəhid, yaşayan canlı şəhid. Torpağın üstündəki bircə damcı qandı şəhid. Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz. İnsanın alisidir, gör necə insandı şəhid. Azərbaycan dövlətinin təməl sütunu onun evlatlarıdır, onun oğullarıdır. Nizad kimilərin. Bizim minlərlə uşaqlarımız, oğlanlarımız şəhid oldular, zabitlərimiz şəhid oldular. Onlara görə biz bu gün yaşayırıq və qürur üstündə başımızı qaldırırıq ki, biz bir vətən oğlanlarıyıq və bizim belə bir evlatlarımız var. Allah hamısına rəhmət eləsin. Mən atamdan fəxr eləyəm.